Mayın 27'sinde Gondarma kurum olan Dağlık Karabağ Respublikası'nın Gondarma prezidenti Arayik Arıçmyan, Fransa paytaxtı Paris'in meri Anne Hidalgo'nun başçılık ettiği nümayəndə heyətini qəbul edib. Gondarma qurumun prezidentinin mətbuat xidməti xəbər verir ki, Ermənistanın Gorus şəhərində təkbətək keçirilən söhbət zamanı Arayik Arıçmyan Paris merinin təşəbbüsündən və cəsarətindən necə deyərlər məmnunluğunu bildirib. Qarabağ hakimiyyətinin Fransanın siyasi dairələri ilə davamlı əlaqələrini yüksək qiymətləndirdiyini vurğulayıb. Öz növbəsində Anne Hidalgo qeyd edib ki, Paris humanitar proqramlar çərçivəsində Qarabağ xalqına dəstək olmaq üçün lazımı səyləri göstərməyə hazırdır. Söhbətdən sonra görüş geniş tərkibdə davam etdirilib. Görüşdə Qondarma Dağlıq Qarabağ Respublikasının necə deyərlər qanunvericilik və icra hakimiyyəti orqanlarının nümayəndələri, Ermənistanın Fransadakı səfiri Hasmik Tolmaçyan, Daşnaksın Partiyasının büro üzvləri, Fransadakı erməni təşkilatlarının koordinasiya şurasının nümayəndələri, Sünik vilayətinin qubernatoru Robert Qugasyan və başqaları iştirak ediblər. Görüşdə humanitar məsələlərin geniş spektrinin müzakirə olunduğu bildirilir. Daha əvvəl Rus Armin.info-nun verdiyi xəbərə görə, 2021-ci ilin dekabrında Fransa prezidentliyindən namizəd Valeri Pekres də Qondarma Dağlıq Qarabağ Respublikasına səfər edib. Paris merinin separatçı bölgüyə qeyri-qanuni səfərinə Bakının reaksiyası operativ olub. Belə ki, 28 may 2020-ci il tarixdə Fransanın Azərbaycandakı səfiri Zakari Gross Xarici İşlər Nazirliyinə çağırılıb. Xarici İşlər Nazirliyinə verilən məlumata görə Xarici İşlər Nazirliyinin müavini Xələf Xələfov Fransa səfirinə 27 may tarixində Paris şəhərinin meri Anna Hidalgo'nun Azərbaycan ərazisindəki qanunsuz qurumun qondarma nümayəndəsi ilə görüşməsi ilə bağlı etirazını bildirib. Fransa rəsmisi tərəfindən Azərbaycan ərazi bütövlüyünə qarşı atılan bu addımın Fransa qanunvericiliyi və ölkənin beynəlxalq öhdəlikləri ilə açıq ziddiyyət təşkil etdiyi, eyni zamanda Fransa və Azərbaycan münasibətlərinə xələl gətirdiyi səfirin diqqətinə çatdırılıb. Paris şəhəri merinin bu qanuna zidd və məsuliyyətsiz davranışının həmçinin bölgədə müharibə sonrası sülh və etimad quruculuğu tədbirlərinə uyğun olmadığı vurğulanıb.